söküblər panelləri, turbalar çıxarılıbdır. Samolyot gedir bina sirkələnir. Bax bu vəziyyətdədir. İndi olub kanalizasiya yuvası, zibil yuvası. Kilisalar gəlir, narkomanlar gəlir. Bax baxa bilərsiniz, hələ baxırsınız işbilisdir. Hər gün burada polislər gəlir, narkoman da var. Yer bax bizdə uşaqlarımız var. Hamı xəstədir. Uşaqlar da xəstəlik tapıblar. Hamı həkimə gedir. Belə bir vəziyyətdə heç kəs bizə yaxın durub bizə köməklik eləmir. Mən İskəndərova Məhbubə, 92-ci ildən bura qaçqınlar yığışıb. Ondan da biz gəlib burada ev almışıq, yerləşmişik bura. İndi bizə deyirlər ki, siz nahaq yerdən orada ev almışsınız. Bura qaçqınlar məhcud. Qaçqınlar köçüldü, biz qalmışıq burada. Bizə yer duran yoxdur. Deyirlər, siz niyə oradan ev almışsınız? Azinin kisarlı yataqxanası sayılır. Əştət köhnə 85 nömrəli uçilişdə Azinin kisarlı yataqxanası sayılır indi. Saatlıqları biz də almışıq, yığışmışıq, burada yaşamışıq. 25 ildir qaçqınlarla bərabər burada yaşamışıq. İndi hara gedirik, şəhət edirik, deyirlər ki, sizin burada hüququz yoxdur ki, burada yaşamışsınız, nahaq yaşamışsınız burada. Biz pul verib ev almışıq, indi bizi tökmək istəyirlər. Heç bilmirik, axırımız nə tər olacaq, hara gedirik, onu bilmirik. Bax, narkomanlarla yaşayırıq, kristallar var burada, gecə gündüz qorxuruq, hər yer açıqdır. Soyuqdan qırılırıq, qabaqdan qış gəlir. Biz burada nətər yaşayacaq, indidən biz onun dərdini çəkirik. Bilmirik ki, səhər günümüz nətər olacaq. Uşaqlarımız xəstəlik tapıqamız. Bütün günü xəstəxanalara yol duyur, gedib gəlir, yalnızca xəstəlikdən. Hər gün burada nakaman qalayırıq. Hər gün kanalizasiyalar gördün, həyətə axır. Bir kanalizasiya normal işləmir. Suyumuz, tualetlər heç biri normal işləmir. Hamamımız yoxdur, su qızdırıb cimirik. İndiki zamanda bizim hökumət bizə niyə yer durur? Bizə də yaxın bizim adamımız yoxdur, yəyəsizlik deyən qalmışıq buralarda. Bizə hökumət yəyə dursun, deyəsin ki, sizə də bir gün ağlayıram, cinsiz adam kimi yaşayın da. Hansı zamanadır ki, biz bu vəziyyətdə yaşayırıq. Elə böyün gözləyirik, axşam yatırıq, səhər deyirik Allah, yəqin böyün gəlir, bizi buradan götürərlər. Ümidlə yaşayırıq, amma heç bir baxırıq ki, heç nə də yoxdur. Qış getdi, yay gəldi, yay da çıxır, indi qış gəlir, hələ biz yenə də gözümüz yoldadır ki, bizə hökumət buradan bir xeyri, bir gün ağlayacaq, bir tərəfə çıxacaq. Amma heç kəs də maraqlanmır, heç kəs də bizi eşitmir. Hara gedirik deyirlər, özünüz bilərsiniz, nə tər edirsiniz eləyir. Üçüncüldən qaçqın düşmüşəm. Ağcabəddə qış yatağında yaşamışam. İndiyətə 2013-cü ildən də burada yaşayıram. Qeyriyyatsız yaşamışam. Hara gedirəmsə qaçqın adamım. Özüm də yoldaşım da, sənədlərimdə problem yoxdur. Ma deyirlər ki, sən heç arada qeyriyyatda dəyəcək. Mən hansı ölkəyə addamalıyam? Niyə kommunalımı çıxanda çıxır? Mən yaşadığım yerdə nə qaz yoxdur, nə işıq yoxdur, nə su yoxdur. Niyə mənim kommunalımı çıxır? Ma deyirsən, heç yarıda heç nə düşür. Əlimdən məktubu Mehriban xanıma göndərdiyim məktubu verirəm Rövşən müəllimə, Rövşən müəllim aparır, cavab da yazılır. Mən haraya getməliyəm, mən onu deyin, imkansızlıqla mən gəlib yaşayacağım burada. Tamam yox, bir şey yox, qırılır burada. Torpağımızı getməyən Allah nəhlət eləsin. Mənim torpağımı Cəbrailə alsın, mən gedim Cəbrailədə. Nəvəmi, nəticəmi, balalarımı yaşadım. Burada mənim nə işim var? Millət qırılır, burada sizin xəbəriniz yoxdur. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.